3 sot torpaq sahəsində 2 mərtəbə 6 otaq həyət evi satılır. Mərtəbə arası monolit betondur. Həyətdə ağac və güllər də əkilib, dörd bir tərəfinə keçid mümkündür. Girişdə sol tərəfdə besetkası, sanitar qovşağı da var. Həyət qapısı jalüz qapıdır. Yerləşmə yeri Sabunçu rayon Maçdağı qəsəbəsidir. Qarşısında iki eyvanı var. Hal-hazırda tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Dəhliz birinci mərtəbə bütünlüklə istipoldur. Qiymət 163 min manat. Solda mətbəx, bir otaq, qonaq otağı, hamam və sanitar qovşaq ikisi birlikdə yer istipoldur. Ev tam hazır şəkildə təhvil veriləcək. Sol tərəfdə ikinci mərtəbəyə aid hamam və sanitar qovşaq. Dəhlizin üstdən sağda bir otaq, ikinci otaq, üçüncü yataq otağı. Bu yataq otağından da eyvana çıxışı var. Və qonaq otağı. Qiymət 163 min, sənəd kupçadır. Real alıcıya da endirim mümkündür.